ağlıyorsan da sevinmek lazım ne deyir, sevindiğimden ağlıyor ne deyir. Uşağın yaddaşı güclü de ağır. Düz. Uşağı istiyor. Dünən möhtərəm prezidentimizin çıxışına qulaq asarkən mən kəndimizin azad olmağını eşidəndə özümü saxlaya bilmədim. Həmçinin 10 yaşı vardı mənim, üzr istəyirəm oğlumun. Oğlum daha doğrusu ağladı. Uşağın yaddaşı güclüdür. Uşağın yaddaşından bəli, kətdən çıxanda 10 yaşı vardı. Dedilər ki, Hadrut rayonu alınıb, yenə də inanmadım, qəsəbə inanmadım. O qədər bizə zulüm vermişdi ermənilər, o qədər bizə zulüm vermişdi. Dedim ki, Allah prezidentə canım qurban, onlardan bir dənə damazlıq saxlamasın. Bax, elə dedim Allah haqqı. Mən birinci dərəcədə prezidentimizə Allah Taala can sağlığı, uzun ömür, onu bizim üstümüzdən kəm eləməsin, Həzrət Abbas. Ona ürəyim qurban, onu basıram bağrıma. Mən yoldaşıma dedim, git bir məktub yaz yolla bizim ailənin üzvündən prezidentimizə Allaha and olsun. Onu basıram bağrıma, onu öpürəm. Allah Taala ona dəyməsin. Allah ona uzun ömür versin, can sağlığı versin. O gün bizi sevindirdi. Nə bilim, nə deyimi, vallahi Quran haqqı, sevincimin həddi hüdudu yoxdur ki, kəndimiz alındı. Şükür bu günə. Mən elə bilirdim ki, hələ həyatda bu 30 ildə bizim kəndimiz alınar. İnanmırdım. İndi şükür, inanıram. Allah ermənilərin cəzasını versin. Allah onlara zülüm versin ki, o gün bizimkilərə bir belə əziyyət zülüm verib. Ümumiyyətcə, eviniz necə? Yadınızdadır? Kəndiniz? Bəli, bəli, yadımdadır. Bizim evimiz, mən o vaxtı işləyirdim. Daxili İşlər Nazirliyinin polis dəstələrində 500 metrlikdən bizim ev yanarsa mən öz gözümü şahidiyəm. Yanıb bizim evlər. Amma yadımdan çıxmır. Çəpərin əyağındakı ağaçlar. Kəndiniz işğal olunanda alıb, bəli, bəli, işğal olunan. Kəndimiz 1992-ci ilin yanvarın 9-cu günü işğal olundu. Həmən gündən biz qaşqın düşmüşük. İşimlə nələ qədər gəlib çıxmışam Ağcabədiyə, elə Ağcabədə də gözləyirdim. Prezidentimiz də sağ olsun, şad xəbəri verdi, bu saat getməyə hazırım. Kəndinizin təbiəti necə idi, dağlıq idi? Çox gözəl bizim kəndin ətrafı, yuxarı hissələri, meşədi, Ərgünəş dağının ətəyində yerləşir bizim kəndimiz. O gədikdə 11 dənə bulaq var, içməli suları var. Yaşamalı yer. Ordumuzla fəxr edirəm. Allah Taala bütün vayenlilərin, bütün ordumuza kömək olsun. Mən də dəstəyəm onlara, necə bir ana kimi. Mənim də iki dənə oğlum oradadır, yar canım onların yanındadır. Hamısına dua edirəm, deyirəm Allah onları qorub. Onlara kürəyindədir, ay Allah, hər gecə, hər axşam mən onlara dua edirəm, Allah haqqı. Hamısı öz balamızdır, hamısı mənim balalarımdır onlar. Xan kətdə rəhmətə getmişdi, o bizim qəbirsanlıqda bu saat neçə, 28 ildir mən daciyə onun qəbrində ziyarət eləyə bilmirəm. İşğal olunmuş ərazidədir, Axurludadır, indi Allah'a şükür alınıb, gedəcəyik, ziyarət eləyəcəyik. Mən 4 oğlan uşağım mən, biri dalımda, biri qucağımda hələ də ağlayıram. Zülüm çəkə-çəkə nə qədər yer dəyişmişəm. Bu da ismenlərdə olub, polis olub. O qədər çöllərdə yaşamışam, nə bilim, qarğıdan bir yer tikib orada qalmaq, o tərəfdə, bu tərəfdə. Hər yerdə mən zülüm çəkmişəm, Allah haqqı. Saat 7 radələrində onlar başladılar, düz birin yarısına kimi döyüş getdi. Daha indi orada bu döyüşdə olanlar bilir nə cürə oldu. Axırı ki, biz tab gətirə bilmədik. Mən elə bilirəm ki, o vaxtı bizi oradan çıxardan
Rus koşunları da olub orada. Çünkü orada her cür silahdan istifadə edirdiler. Bizde de ancak avtomat olub, ayrı silahımız olub. Saat 1'in yarısında kətdə çıxdı. Allah haqqı, özüm də gedərəm, bax, nə tər desə, nə tər lazımdır, özüm də gedərəm orduya. Həmin vaxtı özünüz döyüşdə iştirak edirdiniz və yaxud ailə üzvlərinizdən kimsə döyüşdə iştirak edirdi? Mən şəxsən özüm iştirak edirdim, qardaşım, vəzir rəhmətə gedib, o iştirak edib, axıracan da döyüşmüşük.